Əziz dostlar, kanal yuvamıza xoş gəldiniz. Bugün dostlar qardaşım yanımdadır və mən də sizin yanınızda əlbəttə ki mən. Bu gün inşallah sizlə bərabər bir günlük vlog çəkəcəm. Bu gün nə eləyəcəm onları göstərəcəm. Bu arada qardaşım da kabrosu qəşəng kabrodur. O da video çəkir. Mən də inşallah yəni ki özüm gedirəm. Hə, ay da yalan. Hə, uşaqlar, yəni bu günlərin bir günlük vlog çəkəcəm. Heç vaxt çəkməmişəm bir günlük vlog. Ancaq qorxulu videolar çəkmişəm. Ona görə ancaq deyəndə bir dənə qorxulu videom var da. Yəni ona görə bu günləri bomba kimi video gəlir. Hal-hazırda evə gedirik, bir dənə ev var, amma ora it deyildi, qorxuram amma. Amma inşallah itlər bağlılar, çünki mən orada nasıl baxacağam özüm. Şəxsən mən belə eləyəcəm. Mənə uşaq. Ay 11 yaşım var, 12 yaşım var. Sən nə danışırsan? Məntiqə girsin, yəni şey eləsin. Sən abunəlik. Hə, mənim abunəm 5 il oldu 4. Abunə olun da, çəkirsiniz. Gir uşaqlar. Uşaq, hazır oturmuşam. Sabir videosunu təzədən çəkməyə qərar verdi. Mən də inşallah heç nə oturmuşam deyə buralara baxıram deyə gördüyünüz kimi də. Uşaqlar, bu arada sizə kanala abunə olun, like atın. Çünki kanalımız çox aşağı səviyyədə. Heç olmasa YouTube çox da belə yaxşı pul vermir. Ona görə də biz elə qərar verdik ki, ya yaxşı videolar çəkin. Amma vloglar yaxşıdır, vloglar çəkəcəm. Biraz vloglar qəşəngdir də. Bu arada uşaqlar kamera necə çəkir? Çox qəşəng çəkir. Telefondur. Telefonda kamerası zordur. Vallahi çox xoşuma gəldi. Yəni buraları çəkmək olur desəm. Amma ağacın yaxından çəkmək məsələn olur. Amma belə uzaqdan məsələn yaxından çəkmək istəsən belə 2x var, belə buradan bassan. Amma elə ki o telefonun öz özəlliyidir. Çünki elə qırağından şey də var, ona görə oradan basıb çəksən nə qədər istəsən. Rahatdır yəni. Sabir tapmışam. Sabir orada video çəkir. Baxın. Orada video çəkir. Orada video çəkir. Şöyle yemək hazırdım, oturub yeməyimi yeyəcəm. Orada bir dərs epizod çəkəcəm, qoyacağım, narahat olmayın. Uşaqlar, pul meydim hissimi, amma bir dənə şey deyim. Aşın dadı o qədər zor idi. Çox qəşəng idi. E, siz nə idi uşaqlar deyim də, döşəmə aş, siz eşidərsiniz yəqin ki də. Döşəmə aş, amma arılar var burada. Oh, necə teliydi. Bu arada necədir buralar? Düzələr də uşaqlar. Hala evdən çıxırıq. Bunlar niyə gəlib bizim dalımıza? Uşaqlar, hazır evdən çıxdıq, indi gedirik də, yəni qonaqdan çıxdıq, indi öz evimizə gedirik. Onsuz təxminən bir ev 4 metr, 5 metr məsafə var da. Uşaqlar, biraz Sabirə baxın. Trafik reydir. Trafik reydir baş. Toydu bu. Voy da çatdıq şey. Düz biz aşağıdan gəldik, orada bax balaca yol var. Gedəcəyimiz yedi bu oradır. Yəni belə çox asan yoldur. Çox da uzağa getmədik. Belə qonşudan qonşuya keçmiş kimi elədik. Bu arada uşaqlar Brawl Stars neçə kupa, neçə min kupasız. Mən yəni təzə açdım Brawl Stars'ımı. Əvvəl mən neçə kupa idim ha Sabir? Mən 2200. Hə, mən uşaqlar əvvəl 56 min neçə idim. Sonradan hesabımı çalındı deyirlər də, oğurlandı hesabımı. Ona görə təzədən açmaq qərarına gəldim. Elə bir həftə bundan qabaq açdım. Hə, uşaqlar gəldik, hara qalmışdı? Uşaqlar hazır qalxır. Hə, uşaqlar dediyim kimi də. Bəli, uşaqlar hazır gəldim evə. Artıq videonun sonunda dayanacağam. Hə, mən əvvəl uşaqlar 56 min kupaydım Brawl Stars'ı. Sonradan oğurlandı deyə təzədən açdım. Bir həftədə açmışam, 3000 neçə kupayım. Çünki tez oynayıram mən. Bu arada uşaq yeni gələn güzəlmə çox mükəmməl idi. Çox xoşuma gəldi. 4 dənə karakter verdi. Penny verdi, Rico verdi, Rosa verdi. Dali verdi. Dali bu arada nənəmlə babamdılar. Toyuqlar azadlar saldılar. Ona görə səsləri gələ bilər. Bugünlük bu qədər dostlar. Sağ olun, salamat qalın. Sizi çox sevirəm. Bay bay.